Prezident İlham Əliyev bugün Fransa Prezidenti Kabinetinin Kontinental Avropa ve Türkiye üzere müşaviri Xanım Isabel Dumont'u ve Avropa İttifaqının Cənubi Qafqaz üzere xüsusi nümayəndəsi Tayvo Clark'ı kabul edib. Prezident İlham Əliyev Fransanın Avropa İttifaqının sədirliyi funksiyasını qəbul etməsi münasibətilə təbriklərini çatdırdı və Fransanın Avropa İttifaqına sədirliyinin uğurla həyata keçiriləcəyinə və səmərəli olacağına ümidvar olduğunu bildirdi. Dövlətimizin başçısı ötən il dekabrın 15-də Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Charles Michel və Fransa prezidenti Emmanuel Macronla keçirdiyi görüşləri məmnunluqla xatırladı. Prezident İlham Əliyev Fransa və Avropa İttifaqı nümayəndələrinin iştirakı ilə bu formatda baş tutan görüşü yüksək qiymətləndirdi. Bunun Brüsseldə müzakirə olunan sülh gündəliyinin inkişaf etdirilməsi üçün müsbət imkanlar yaratdığını vurguladı. Fransa Prezidenti Kabinetinin Kontinental Avropa və Türkiyə üzrə müşaviri xanım Isabel Dumont Azərbaycan xalqı üçün 20 yanvar hüzün günündə nümayəndə heyətini qəbul etdiyinə görə Prezident O, Avropa İttifaqının sədri qismində Fransadan və Avropa İttifaqından olan nümayəndələrlə birlikdə bu səfəri həyata keçirdiklərini qeyd etdi. Isabel Dumont bu səfərin dekabrın 15-də Brüsseldə keçirilən müsbət görüşlərin davamı olaraq müzakirələrin aparılması məqsədi daşıdığını vurguladı. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Tavio Klar Brüsseldə Avropa İttifaqı Şərq tərəfdaşlığının 6-cı sammiti çərçivəsində keçirilən görüşlərin əhəmiyyətini vurguladı. Regiona səfərin vacib məsələlərin müzakirəsi baxımından mühüm əhəmiyyət daşıdığını bildirdi. Görüşdə regionda davamlı sülhün və sabitliyin təmin olunması, həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı.